Qiymətin artımına necə qarantiya verə bilərsiniz? Bizə ən çox verilən suallardan biridir və bu suala biz hər dəfə eyni cavabı veririk. Daşınmaz əmlak bazardır. Bazar qarantiyaya yox, ehtimala əsaslanır. Heç kim sizə qiymətin nə qədər artacağını sabah dəqiq deyə bilməz. Kimsə bunu vəd edirsə, sizə bazarı yox, illüziyanı satır. Biz isə başqa cürə işləyirik. Biz qarantiyanı boş vədlə yox, düzgün analizlə veririk. İlk öncə əraziyə, inkişaf perspektivinə, tikinti keyfiyyətinə və ən əsas olan alış qiymətinin bazar qiymətinə uyğun olub olmadığına baxırıq. Çünki qazanc çox vaxt satışda yox, alış zamanı edilir. Əgər siz mənzili düzgün qiymətə, doğru layihədən, doğru zamanda alırsınızsa, bu artıq sizin əsas qarantiyanızdır. Hər investorun məqsədi fərqlidir. Kimsə sürətli gəlir istəyir, kimsə kirayədən gəlir istəyir, kimsə minimal risklə öz yatırımını qorumaq istəyir. Ona görə ən yaxşı layihə budur demirik. Biz sizin məqsədiniz üçün ən doğru seçim budur deyirik. Əgər sizə sadəcə eşitmək istədiyiniz cavab lazımsa, onu tapmaq çətin deyil. Amma sizə əsaslı qərar, düzgün istiqamət və nəticə hesablanmış yanaşma lazımdırsa, seçim o zaman fərqli olur. Şərh bölməsinə qazanc yazın, yatırım üçün doğru yanaşmanı sizinlə paylaşaq.